Hörmətli cənab prezident, hörmətli ali başkomandan. Mən görən buran mərkəzi xəstəxanasında olan öz başınaqdan sizə müraciət edirəm. Belə ki bugün, yəni 26 mart 2024-cü il tarixdə saat 21:50 radələrində deməli ağır xəstəmi, ağır formada xəstəmi, yəni kəskin ağrılarla görən buran mərkəzi xəstəxanasının acil şöbəsinə apardım və acil şöbəsində Günlar adlı həkim mənim yoldaşımı qəbul etdi və etik normalara sığmayan bir hərəkətlə otağımda olan iki yad kişinin yanında, və həmin xəstədən, qadın xəstədən xəstəliyin nə olduğunu soruşdu. Qadın tərəddüd etdikdə həmin xəstə qadın kəskin ağrılarla bunun deməli həmin Günlar həkimin sözünə tərəddüd edəndə həkim həmin qadının üstünə qışqıraraq başqa tonda, yəni necə deyirlər, əsəbi halda xəstəliyin bir daha soruşmasını, xəstəliyin nə olduğunu soruşdu. Bu vaxt mən deməli müdaxilə elədim və yad kişilərin yanında o xəstəliyin qadından niyə xəstəliyin soruşmasını deməli səbəbini soruşdum. Bu halda həmin həkim, Günlar həkim əsəblə etik davranış qaydalarının tələblərinə kobud olaraq hər kimizi mən həmin xəstəmə heç bir yardım göstərmədən, heç bir ilk tibbi yardım göstərmədən acil şöbəsindən qovdu. Mən məcbur olaraq xəstəmi əlavə xərc çəkərək 30 manat deməli xərc çəkərək deməli təcil yardım elətdirdim şəxsi evdə. Yəni şəxsi deməli həkimin yanına apardım əlavə olaraq ilk tibbi yardım mən həmin deməli qadını, yəni yoldaşımı üzr istəyirəm. Şəxsi həkim yanına apararaq orada tibbi yardım edin. Yaxşı, mən icbari tibbi sığortam olduğu halda, yoldaşımın icbari tibbi sığortası olduğu halda nəyə görə tibbi yardım göstərilmir? Nəyə görə yad kişilərin yanında qadından xəstəliyini soruşurlar? Nəyə görə soruşulur? Nə vaxtdan bu olubdu ki, kişinin yanında qadın yanında kişi müayinə olunur? Bu qədər də əxlaqsızlıq normalarının kənara çıxmaq olarmı? Özdə iç tibbi yardım göstərmədən, ağrılarla sən bizi qovursan xəstəxanadan. Niyə? Bəyəş icbari tibbi sığorta pulunu mən niyə ödəyirəm? Əgər bugün mənim xəstəmə, ağır xəstəmə iç tibbi yardım göstərilmirsə və əxlaq normalarına cavab verilmədən, əxlaq normalarından kənar yad kişilərin yanında onun xəstəliyi soruşulursa, bu nə deməkdir? Nə qədər davam edəcək görən bu mərkəzi xəstəxanasında bu özbaşınalıq, bu anarxiya? Yəni bu həkimlər barəsində, bu necə deyirlər, bu özbaşınalar barəsində, bu həkimlər barəsində niyə ciddi tədbir görülmür? Hara baxır təbib, hara baxır Səhiyyə Nazirliyi, hara baxır icbari tibbi sığorta? İcbari tibbi sığorta olduğu halda gedirsən xəstəxanaya, o əxlaq normalarından kənar hərəkətlərindən əlavə heç tibbi yardım göstərmədən xəstəni qovur xəstəxanada. Niyə? Baş direktora zəng edirsən, deyir ki, get deyir, ver prokuroru qoy araşdırırsan. Bəyəxşi, sən niyə oturmuşsan orada? Niyə tədbir görmüşsən? Bundan əvvəl də mən təbibə şikayət eləmişdim. Təbib, çox günlük bir formada sən mənə cavab göndərmişsən ki, biz xəstəxananın direktoruna əlaqə saxladıq, sən şikayət eləyən vaxtın həkimlər yerini dolmuşdu. Onda belə çıxır ki, mən dəliydim, başım xarab idi ki, mən durub təbibin qaynar xəttinə zəng eləyirdim. Axı, mən başıma görə yox, mən digər xəstəliyimə görə mən xəstəxanaya gəlmişdim. Bax, onun nəticəsi olaraq bu günlərində həkimlər heç bir tibbi yardım göstərmədən xəstəni qovalır. Ondan da əlavə əxlaq normalarından kənar yad kişilərin yanında qadın xəstədən xəstəliyini soruşur. Etirazı da bildənə deyir, mənim üçün fərqi yoxdur xəstənin kişi və qadın olması. Bu nə deməkdir, bu nə yanaşmadır, bu nə sözlü danışırlar, bunlar bu həkimlər nəyə and içir? Bu qədər də alçaq hərəkət olarmı? Və xahiş edirəm, aidiyyəti qurumlardan, prezidentimizdən xahiş edirəm. Bu görən bu rayon mərkəzi xəstəxanası barədə ciddi bir tədbir görülsün.